Maini çölkə ərazisində hava şəraiti qeyri-sabit keçəcək. Doğru xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən bildirir ki, sabah Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda gün ərzində yağış yağacağı, yarımadanın bəzi yerlərində yağıntıların intensiv olacağı gözlənilir. Şimal-qərb küləyi güclənəcək. Havanın temperaturu gecə 9-13, gündüz 13-17 dərəcə olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunu təşkil edəcək. Azərbaycanın şimal və qərb rayonlarında, eləcə də Mərkəz Aran rayonlarında leysan xarakterli yağış yağacağı ehtimalı var. Şimşək çaxacaq, dolu düşəcək, qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 8-12, gündüz 13-18 dərəcə olacaq. Gecə və səhər bəzi yerlərdə güclü duman gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi intensiv yağıntı və güclü küləklə əlaqədar əhalini, xüsusən də sürücüləri son dərəcə ehtiyatlı olmağa çağırır.